gəldi səhər. Yenə həkimlə görüşdük. Həkim də dedi ki, hələ ki sistem köçürülür. O, o aclıq olan vaxtda, həm də ondan qabaq yuxu sistemi tamam pozulmuşdu, yata bilmirdi. İndi əsas yatır və ki o yuxu rejimi normala düşməsi üçün sistemlər köçürülür. Hələ ki vəziyyət budur, amma yenə də aclığı davam eləyir. Sistem qida tərkibli deyil. Həm də bu aclıq müddətində çox maye içə bilmir deyə. Bədən də çox su itirib, maye itirib. İndi ilki sistemlər o bədənin o mayesini təmin edən, bərp eləmək üçün. Su əvəz eləb üçün. Bəli, onu bərp eləmək üçündür. Belə, amma yenə də aclıq davam eləyir. Sadəcə yenə eyni həbsxana rejimidir. Sadəcə həbsxananın həkim gözətimində olan, xəstəxanada olan rejimi. Yenə onun başında konvoylar, biz ailəsi. Yenə biz görə bilmirik, yenə necə həbsxanada görə bilmirik. Eyni şey, sadəcə o acılıq həkim kontrolunda olur, bu qədər yəni. Bircə bunlar, başqa yeni bir şey yoxdur deyəsən. Oldu, təşəkkür edirik. Sağ olun.